Mən bu gün sizə Harvard Business School Pressin toplançı yətim kitabı haqqında danışacağam. Bildiyimiz kimi, toplanıntlar iş həyatının çox mühüm bir hissəsidir və insanlar ə, öz iş həyatlarının əksər bir hissəsini və ya xanlı bu və ya digər şəkildə toplanıntlarda keçirirlər. Bu səbəbdən də toplanıntların önəmi çox böyükdür. Onların məhsuldar şəkildə keçirilməsi üçün əvvəlcədən müəyyən hazırlıqların görülməsi çox vacibdir. Ə, əvvəlcə toplanıntlar haqqında Toplantının keçilmə məqsədi müəyyən edilməlidir. Toplantının müəyyənlənmə edilmə məqsədindən sonra hədəflər qoyulmalıdır və bundan sonra gündəyə hazırlanmalıdır. Və toplantının keçilməsində çox xırdalıqlar var. Belə ki, bu xırdalıqlar toplantının keçilmə yeri, saadı, keçilmə formasından tutmuş iştirakçıların çağırılması, toplantının keçilməsi zamanı baş verə biləcək problemlər, həmin problemlərdən çıxış yolları, o cümlədən toplantının nəticəsində verilən qərarların sonradan izlənməsi prosesləri daxildir. Məsələn, misal olaraq 8 18 1800 qaydasını göstərmək olar ki, bu kitabın verən məlumatıca ki, əgər biz hər hansısa bir qərar verilməsini istəyiriksə, hansı mövzuda müzakirə aparmaq istəyirsə, bu zaman 8 maksimum 8 nəfərdən ibarət bir komandanın yığılması lazımdır və bundan çox olarsa xaos yaranıla bilər həmin toplantı zamanında. Əgər biz brainstorminqin Əgər massivdirsə, bu zaman maksimum 18 nəfərin iştirak etməsi vacibdir. O cümlədən də əgər biz breinstorm keçirirsə, bunun toplançı salonunda deyil də hansı bir kafedə, restoranda keçirilməsi daha məqsədəuyğun və daha məhsuldar olacaqdır. Əgər biz informasiya vermək istəyirsə insanlara, bu zaman 1800 nəfərə yaxın insanın toplanması mümkün mümkündür. Bundan başqa eee Toplantılar ümumiyyətlə 200 olur. Təşkəltəş toplantılar və qrupanlı toplantılar. Əgər biz bir insana cənanilçi maşındakı artım və ya azalma ilə bağlı məlumat vermək istəyirsə və ya hər hansı bir insanı işdən çıxarmaq istəyirsə, bu zaman qurumsal toplantılarda bu deyilməsi düzgün deyil. Bu zaman təşkəltəş görüşlərinin keçirilməsi vacibdir. O cümlədən də bu tipli məlumatların elektron poçt vasitəsilə göndərilməsi etik deyil. Ə, bu səbəbdən təşkəltəş görüşmək çox vacibdir. Toplantının məqsədi çox önəmlidir. E, və məqsədlərin müəyyən olması əvəzən edilməli toplanış zamanı belə də əvvəzdən müəyyən edilməli, həm məqsədə uyğun olaraq hədəflər müəyyən edilməli və gündəlik hazırlanmalıdır. Toplantını keçirəcəyi e, toplantının e, keçilmə sualı sonra məsələn bir qərar vermə toplanışı keçirilirsə, qərar vermə zamanı hansı qərar vermə usulundan istifadə olunacağı məlum edilməlidir. Bunlar üçdür. Səsvermə yolu ilə hər, hər bir şəxsin ayrı-ayrı fikrinin alınması ilə və ya liderin qərar verməsi yolu ilə. Ə, və bu hər bir usulun da özünə məxsus mənfi və ya müsbət tərəfləri var. Bunların əvəzindən bilinməsi vacibdir. Bundan başqa, toplantıda hər an hər hansı bir problem baş verə bilər. Toplantıda bəzi ə, məsələlərə lazımsızmı mə çəhət et onun müəmməselər üzərində çox danışılmıbılar. Bunların qarşısını alınması üçün toplantını idarə edən şəxsin müəyyən xüsusiyyətləri olmalıdır və həmin xüsusiyyətləri istifadə etmə bacarıqları olmalıdır. Çünki həm kitabda, həm də xüsusiyyətlər, həm bacarıqlar haqqında geniş məlumat verilib. Bundan başqa toplantının vaxtının bitməsi ilə toplantı bitmir. Bir çox toplantılar çox gözəl keçir, lakin sonda nəticə olmur. Bir neçə gün keçdikdən sonra gör, görünür ki, heç bir nəticə yoxdur. Bunun üçün də toplantının izlənməsi çox vacib. Toplantı sonrasında qərar lay izlənməsi üçün ə, məsul şəxs məsuliyyət daşıyır. Və əgər toplantılar izlənməsə, ə, bu toplantının keçirilməsinin heç bir mənası olmayacaqdır. Və bu kitabı oxumağa bütün idarəçi olmaq istəyən şəxslərə, toplantı keçirilmək ə, keçiriləcək olan şəxslərə məsləhət görürəm. Və ə, bir də təşəkkür edirəm. Kitabın adı Toplantı İdarəetmə Harvard Business School Press. 好。